Mən plastik əməliyyat deyəndə deformasiyaya uğramış ə, orqanlar var, vücud ə, yerlər var ki, onlara uyğundur. Məsəl üçün ə, futbol oynuyursan, mən məsəl üçün mənim uşaq vaxtı burnum mənim əzilib, onun üçün belə yəkədir. Mən ehtiyac hiss etmirəm, çünki kompleksim yoxdur mənim. Ə, i̇nsanlar var ki, məsəl üçün ə, bilmirəm kompleksdən dolayı eləyib, yoxsa karyerasından dolayı eləyir oşo biznes nümayəndələrindən gəlir. Lütfəsiz sizdən. <laughs> yox, hə, hə, yox, yox məliyyət Vüqar müəllimdən. Həqiqətən. Sizsiz nümayəndələrindən və? Hə, yox, Vüqar bəy də sadəcə ola kişiyə xass olan şəkildə əməliyyat elətdirib də, amma o da əməlləri özünə oxun şəkildə. Var ki, var ki, qarından alıb üzr istəyirəm, müəyyən yerlərə eləyirlər və uzaqdan gələndə ördəyi oxşayırlar, açıq deyirəm. Mən sən mi deyirəm? Onlar yerləri ilə kişilər də eləyirlər. Bəzən elə kişidən danışıram da mən, qadınlarda normaldır bu. Amma kişilər var ki, uzaqdan gəlir amma Vüqar bəydə elə deyil axı. Vüqar bəydə tam fərqlidir. Vüqar bəydə sadəcə ola bəlkə də hansı deformasiyalar olub və ya hətta liposaksin e, liposaksiya elənmisiz. Bunlar normal bir şey. Sərhsə ki mən də elətdirə bilərəm hansı piyi götürmək. Yəni gündə yayıb sabah plastik əməliyyata gedib bədən. Burun eləmərəm, ağız ciz, izcicin dəyişmirəm, gözü dəyişmirəm. Yəni bunlardan gedir. Amma sərhsə ki mən gedib küləmə görə görərəm ki artıq yaş o şəraiti yaratmır. Mən arxlıya bilmirəm. Hə hə ki bir əl gəzdirsən.